TCS şirkəti 15 illik yubileyini qeyd edir, biz de onların sevincinə şərik olmuşuq. Müasir iş bazarının tələblərinə uyğun peşəkar kadrlar hazırlayan TCS şirkəti 15 illik yubileyini qeyd edib. 2007-ci ildə biz təlim tədris sahəsində, yəni ölkəmizdə beynəlxalq təlimlərin keçilməsi, mühəndislik xidmətlərinin təklif olunması ilə bağlı bir qərar verdik və mövcud yaranan tələblərdən yola çıxaraq 2007-ci ildə bu yola qədəm qoyduq və şirkətimizi təsis etdik. Biz də 15 il biraz elə də böyük vaxt deyil, müddət deyil, amma bizim üçün hər anı dəyərli keçən bir müddətdir. Çoxlu cəhdlərlə, çoxlu zəhmətlə dolu bir vaxtdır. Beynəlxalq akreditasiyalar çərçivəsində bacarıqlı kadrlar hazırlayan TCS şirkətinin məzunları təkcə ölkədə deyil, əksər dünya ölkələrində də rahatlıqla çalışa bilir. Bizdə təhsil alıb, peşə hazırlığı kursları keçib, xaricdə çalışmağa gedən əməkdaşlarımız da son illərdə çox artıb və hal-hazırda belə statistik göstəricilər 3600-ün üzərindədir. Yəni verdiyimiz sertifikatlar, apardığımız təlimlər, proqramlarımız hamısı beynəlxalq səviyyədə olduğuna görə gedib müxtəlif ölkələrdə də çalışa bilirlər. Şirkət 5 ölkədən 20-dən çox şirkətlə əməkdaşlıq edir. Ölkəmizdə isə 300-dən artıq şirkətlə birgə layihələr həyata keçirir. Dövlət Məşğul Agentliyi ilə TCS şirkəti peşə hazırlıq istiqamətində əməkdaşlıq etmişdir. Deməli, bu əməkdaşlıq çərçivəsində biz Dövlət Məşğul Agentliyinə müraciət etmiş işsiz şəxslərin müxtəlif peşələr üzrə kurslarda iştirakını təmin etmişdik. Onlar TCS şirkətinin bazasında müxtəlif peşələr üzrə təlim keçmişdilər. Çox hal. Təlim tədris sertifikalaşma idarəsi olaraq uzun illərdir biz TCS şirkətlə əməkdaşlıq edirik. Biz əmək bazarına müraciət edəndə baxırdıq ki, bəzi işçilər var idi ki, baxırdıq ki, təcrübə var, ancaq sənədləşdirmə, sertifikat yoxdur. Bəzilərində var idi ki, sertifikat var idi, təcrübə yox idi. Yerli şirkət olaraq özlərini bu sahənin ilki hesab edən TCS işçilərin dayanmaq fikri yoxdur. Hazırda yeni layihələr üzərində işlər gedir. E-learning layihəsi üzərində aktiv iş gedir. Hətta müəyyən məhsullarımız hazırdır, platformamız hazırdır, müəyyən artıq nəticələr əldə etmişik. E-learning xarici bazara da çıxacaq, ingilis dilində, həm Azərbaycan dilində. Normalda bizim internet üzərindən qoşulduğumuz, istifadə aldığımız e-learning kursları akreditasiyasız təqdim olunur. Artıq e-learning platforması üzərindən akreditasiyalı təlimlər təqdim edəcəyik. Qeyd edək ki, 15 il ərzində təxminən 100 min nəfər TCS şirkətinin təlim-tədris kurslarının iştirakçısı olub.